Yönün 13:00 saat 11.00-da Kəlbəcər rayonunun Dəmirçi Dam yaşayış məntəqəsi istiqamətində mühəndis işləri görən traktor Ermənistan silahlı qüvvələrinin böymələri tərəfindən atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatə görə atəş nəticəsində xəsarət elan olmayıb. Azərbaycan ordusunun böymələri tərəfindən görülən cavab tədbirləri nəticəsində qarşı tərəfin atəş nöqtələri susdurulub. Müdafiə Nazirliyi ndən bildirilib.